Salam əziz həmkəsə, Allahın salamı olsun. Bu gün mən sizə elə bir yarpaqdan, onun elə bir faydalarından danışacağam ki, inamın ki, bunu dəmləyib içsəz və istifadə etsəniz heç amma heç də peşman olmayacaqsınız. Qusun özü qədər yarpağının da faydalı olduğunu bilirdinizmi? Dəməyə yönə qoz yarpağı çayı istifadə edin. Bəs yarpağın faydaları nələrdir? Qozyafağının tərkibində E və C vitaminləri mövcuddur. Qozyafağı qan durdurucu, qüvvətlendirici, tonik və bağları saxladaki qutlağı salmaq xüsusiyyətinə malikdir. Yafağının çayı həzm problemlərində, qəbizlikdə, iştahsızlıqda və qan təmizliyində təsirlidir. Davamlı istifadə etdikdə sağlamlıq kimi xəstəliklərdə faydalıdır. Qan şəkərini salma və qüvvət verici Təsirif adlı dəri xəstəliklərində antiseptik olaraq xaricdən istifadə edilir. Qoz yağı qaynadılaq sifilis, ekzema, helpis, ashidik xəstəliklərində sümüklə köməsində, sümük deformasiyasında, iltihablı əl və ayaq dənəklərində istifadə edilə bilər. Bədənin qaşılan bölgələrində bölgələrini qozun qabığının qaynadılmış suyu ilə duş qəbulu həmin bölgənin sağalmasına kömək çıxarır. Bu su eyni zamanda keçinlik zanaqlarına, ayaq təsirinə və qadınlıqda gələn axıntılara qarşı da yaxşı təsir edir. Bu siropu dəmlədikdən sonrakı onunla ağzınızı qaqa edə bilərsiniz. Bu da diş əti, boğaz və qıtla xəstəliklərinə yaxşı təsir İndi qoz yapağını qaynatdıb və soyutduqdan sonra onu saçımızın diblərinə vaxt masaj edin. Bu isə saç tökülməsinin qarşısını alır. Eyni zamanda təsadüfən saçımıza bir öyə düşübsə, onu qarşısında qoz yapağının suyu ilə ala bilərsiniz. Diqqət, bunu unutmayaq. İyunun ortasında yığılan qoz, mədə, qalaciyə və qarın təmsiləyən Pansaq çüyülüyünün ağadın götürə geniş çalarlıq əldə edir. İçərisində olan tanin maddəsi tanin maddəsi bəzi şəxslərdə üvək bulançısına, qusmağa səbəb ola bilər. Başqa isə heç bir yan təsiri yoxdur. Bəs biz bundan necə istifadə etməliyik? Gəlin biraz da bundan danışaq. Bir stəkan suya 3-4 ədəd qoz yağıpağı qoyuq və tha sonra isə onu dəmləyirik. Bunu biz çaynikdə də dəmləyə bilərik, e, hər hansı bir bilitik qapda da dəmləyə bilərik. E, bunu biz e, gün boyu bir stəkan olmaq şərti ilə gündə 2-3 dəfə istifadə edə bilərik bəstuş üçün necə istifadə etməliyik, həmçinin saçımıza istifadə is üçün necə istifadə etməliyik? O zaman 1 litr bir dənə qab götürüsünüz və daha sonra isə 2 ovuc yağpağı götürüsünüz və e, onun içərisinə əlavə edilsiniz. Hətta 2 ovuc yağpağı 2 litr suya da əlavə edə bilərsiniz. Yəni 2 litr suya 2 ovuc yağpaq qoyub və daha sonra isə Onu axşamdan üzərinə qaynar su tökük və daha sonra onu səhər tezdənə götürük. 3-4 dəqiqə qaynadıq və qaynadıqdan sonra isə soyudaq, istifadə edirik. Əminəm ki, bu video sizlər üçün faydalı olmuşdur. Əgər bu ayəyə qədər izlədinsə, izləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm kanalımı bəyənib, yorum yazır, dostlarınızla paylaşmağı və mənə dəstək olmağı unutmayın. Əmin olun ki, hədəfəsində video paylaşmaqla sizlər üçün çox ama çox faydalı bilicilər vermiş olacam. Hələlik